Salam dəyərli şagirdlər. Bugün üçbucaqlar bölməsinə başlayırıq. Hər bir bölməni ardıcıl izləyin ki, heç bir boşluq olmasın və nəticəmiz əla olsun. Dərs izahına keçməzdən öncə ekrandakı məlumatları diqqətinizə çatdırıram və məni Instagramdan izləməyinizi şiddətlə tövsiyə edirəm. Səbəbini isə izlədiyiniz zaman özünüz görəcəksiniz. Dərslərə qeydiyyat davam edir. Əlaqə nömrəmizi də qeyd edin, götürün. İndi isə keçək həndəsənin ən sevdiyim bölməsinə, üçbucaqlara. Üçbucaqlar bölməsi başlayır üçbucaq bərabərsliyi, üçbucağın perimetri anlayışları ilə. İlk öncə bilməliyik ki, istənilən üçbucağın perimetrini tapmaq üçün onun bütün tərəflərinin cəmini bilmək lazımdır. P bərabərdir A plus B plus C. Və istənilən üçbucaqda əgər heç bir bucaq şərti verilməyibsə, onun bir tərəfi digər iki tərəfin fərqindən böyük, cəmindən kiçik olacaq. Heç bir bucaq şərti verilməyibsə. İndi bir də qeyd edeyim ki, məsələn, A-nın qarşısına alfa yazaq, B-nin qarşısına beta, C-nin qarşısına isə qamma. Əgər bizdə A tərəfi B tərəfindən böyükdürsə və o da C-dən böyükdürsə, belə çıxır ki, A-nın qarşısında dayanan bucaq, B-nin qarşısında dayanan bucaqdan, yəni beta-dan böyükdür, o da böyükdür, C-nin qarşısında dayanan bucaqdan qammadan. Yəni bu nə deməkdir? Üç bucaqda böyük bucağın qarşısında böyük tərəf, kiçik bucağın qarşısında kiçik tərəf dayanacaq. Bu qeydləri bildikdən sonra başlayaq birinci suala. Birinci sualda deyir, müqayisə edin. Mən baxanda görürəm ki, burada ən kiçik tərəf 5-dir, sonra 7 gəlir, sonra 8. Deməli, ən kiçik bucaq 5-in qarşısında dayanan bucaq olacaq, qamma. Sonra kiçik olacaq 7-nin qarşısında dayanan beta. Sonra isə 8-in qarşısında dayanan bucaq alfa. Deməli, burada qamma kiçikdir beta, kiçikdir alfa, y variantı olacaq. İkinci sualda 4 ən kiçik tərəfdir, ortancıl tərəf 7-dir, ən böyük tərəf 8-dir. Deməli, 4-ün qarşısında dayanan bucaq ən kiçik bucaq olacaq. Ortancıl bucaq 7-nin qarşısında dayanan bucaq olacaq və ən böyük bucaq isə ən böyük tərəfin qarşısındakı bucaq olacaq, yəni beta bucağı. Alfa kiçikdir, qamma kiçikdir, beta cavab C variantı. Üçüncü sual. Tərəfləri 7-15 olan bərabər yanlı üç bucağın perimetrini tapın. Bərabər yanlı üç bucaq o demək ki, iki tərəfi bir-birinə bərabərdir. Burada iki hal ola bilər. Ya 7-7-15 ya da 15-15-7. İndi baxın necə olur burada uşaqlar. Biz bildik, bilməliyik ki, yuxarıda qeyd etmişdim. Bir tərəf, digər iki tərəfin fərqindən böyük, cəmindən kiçik olmalıdır. Görürsünüz, birinci halda 15-14 ilə 0-ın arasında deyil. Yəni, belə bir şey ola bilməz. Siz ona görə belə bir üçbucaq qura bilmərsiniz. Mövcud deyil. Amma sağ tərəfə baxsanız, 7 həqiqətən 15 ilə 15-in cəmindən kiçik, fərqindən isə böyükdür. Fərq istəyən həmişə modulda yazın. Bu şərt ödəndiyi üçün belə bir üç bucaq qura bilirsiniz və bunun da perimetrini sizdən soruşur 15-15-7. Ümumiyyətlə, belə yadınızda saxlayın ki, uşaqlar, belə sual verildikdə böyük tərəfə həmişə yan tərəfə yazmaq lazımdır. Yan tərəflər buradakı ədədlərdən böyük olacaq. Üçün cavabı olur Y variantı. Eyni qayda ilə 4-ə baxırıq. Biz nə dedik? Yan tərəfə böyük ədədi yazmaq lazımdır. Tərəfə 22-22, oturacağı isə 10 yazırsınız. Və bizdən perimetri soruşur. 22 üstəgəl 22 üstəgəl 10. O da eləyəcək 54. Cavab A variantı. İki tərəfi 7-10-8 və 3-10-4 olan üç bucağın üçüncü tərəfinin ən böyük mümkün tam qiymətini tapın. 7-10-8-dən 3-10-4-dür. Üçüncü tərəf x-dir. X nə olmalıdır hər zaman? Bunların ikisinin cəmindən kiçik olmalıdır. Yəni, x kiçikdir. 11.2-dən. 11.2-dən kiçik tam ədədlərin içində ən böyük qiymət isə 11-dir. Söhbət tam qiymətdən gedir. Ona görə 11. Eyni qayda ilə keçirik 6-cı suala. Tərəfləri 6.9 və 5.7-dir. 5.7, 6.9. Üçüncü tərəfin ala biləcəyi ən böyük mümkün tam qiyməti tapın. Üçüncü tərəf digər iki tərəfin cəmindən kiçik olmalıdır. Fərqindən böyük olmalıdır, həm də fərqin yazmağa burada ehtiyac yoxdur deyə yazmıram. 12.6-dan kiçik olmalıdır. Burada ən böyük tam qiymət cavab olacaq 12. Y variantı. 7-ci suala baxırıq. Kör bucaqlı üç bucaqda A, B və C tərəflərini müqayisə edin.
Biz bilirik ki, üç bucağın cəmi bir dənə kör bucağı ola bilər. Digər bucaqları hər zaman itidir, əgər biri kördürsə. Əgər belə olan halda, alfa burada ən kiçik bucaqdır. Sonra 2 alfa gəlir. Çünki 2 vur alfa, alfadan 2 dəfə böyük bucaqdır. Və ən böyük bucaq da beta-dır. Belə çıxır ki, alfanın qarşısındakı tərəf ən kiçik tərəfdir. Yəni A kiçikdir. 2 alfanın qarşısındakı tərəfdən B-dən. O da kiçikdir beta-nın qarşısındakı tərəfdən. C-dən. C burada ən böyük tərəfdir. Çünki ən böyük bucaq B bucağı idi. A kiçikdir, B kiçikdir, C, B variantı. 8-ci suala baxırıq. Deməli, alfa verilib, beta verilib, gamma verilib. Bunlardan bucaqları müqayisə eləməliyik. A ən kiçik tərəfdir, görürsünüz. Ona görə alfa olacaq ən kiçik bucaq. 2A, A'dan 2 dəfə böyük olduğu üçün beta bucağı alfa bucağından böyükdür. Və gamma da kör bucaq olduğu üçün burada hamısından böyük olacaq. Deməli, ardıcıllıq alfa kiçikdir, beta kiçikdir, gamma A variantı şəklində olacaq. Keçik 9-cu suala. Üç bucağın iki tərəfinin uzunluğu 2,5-dir. Üç bucağın perimetri üçün hansı münasibət doğrudur? Üç bucağın iki tərəfinə yazaq 2 və 5. Perimetri bilməyimiz üçün üçüncü tərəfin ala biləcəyi qiymətlərə baxmalıyıq. X nə olmalıydı? 5 ilə 2-nin fərqindən böyük fərqi 3. Cəminin kiçiyi cəmi də 7. 2 dənə tərəfi də bilirik. 2 ilə 5-dir. Deməli, X-in qiymətlərini burada da yazım. 3, 7. Perimetri tapmaq üçün nə etməliyik? 3 tərəfin cəmini yazmalıyıq. 2 ilə 5 zaten var idi. Bir tərəfə yazırıq 3. 3 ala bilməz deyə perimetr bu cəmi də ala bilməz. Sonra 2 ilə 5 var idi. Biz fərz edirik ki, ən böyük tərəfə bura 7 yazırıq. Amma 7-dən kiçik qiymətlər olacaq. Bu zaman olur sol tərəfdə 10. Sağ tərəfdə isə 7, 7, 14. Demək, perimetrin qiymətləri 10 ilə 14 arasında olacaq. Özdə kiçikdir işarəsi olmalıdır. Heç vaxt onlara bərabər ola bilməz. 10-cu suala baxırıq. 4 ilə 6 da eyni tipdə sualdır. 3-cü tərəfə deyək x. Deməli, x-imiz nə olmalıdır? Digər iki tərəfin fərqindən böyük. 6-dan 4 çıxanda 2. Cəmindən isə kiçik, burada 10. Perimetri tapmaqdan ötürü nə etməliyik? Tərəfləri toplamalıyıq. 4 ilə 6-nın dəqiq qiymətini bilirəm. 3-cü tərəfə, bu tərəf kiçik tərəfinə 2 yazacağım. 4 ilə 6-nı dəqiq bilirəm ki, alıb. Bu tərəfə də 10 yazacağım. Uşaqlar, 10 ala bilmədiyi üçün perimetri də kiçikdir həmin bu cəmdən olacaq. Burada sol tərəf 12, sağ tərəfi isə 20 olacaq. Deməli, perimetrin qiyməti 12 ilə 20 arası D variantı. İki tərəfi 5-7 olan üç bucağın perimetrin ala biləcəyi ən böyük tam qiyməti tapın. Bu da eyni məntiqlə gedəcək. 5-dir, 7-dir. X-ə baxaq. X-in ala biləcəyi ən böyük qiyməti, tam qiyməti tapaq. 12-dən kiçik olmalıdır. Deməli, X-in ən böyük qiyməti, söhbət tam qiymətdən gedir, 11-dir. Belə olan halda da perimetrin ən böyük qiyməti 5-7 var idi. Üçüncü tərəfə də 11 yazırıq. Cavab edəcək 23. Yəni D variantı. 12-ci suala baxaq. 6 ilə 9-dur tərəflər. Deməli, 6, 9 uşaqlar, birini mən yazıram, ikincisini siz özünüz yazın, sonra mən yazandan yoxlayın. Deməli, x-in qiymətləri nə olmalıdır? Bunların fərqindən böyük, fərqi 3-dür. Cəminin kiçik, 15-dən kiçik. Bu aralıqda ən kiçik tam qiymət, ən kiçik qiymət 3-dən böyük götürdüyümüz üçün 4 olacaq. Perimetrin ən kiçik qiymətini soruşduğu üçün tərəfin ən kiçik qiymətini götürdük. 6 ilə 9 var idi, x-in də ən kiçik qiyməti 4, o zaman perimetrin qiyməti olacaq 19 A variantı. Üç bucağın tərəflərinin uzunluqları 5, 4, 3 nisbətindədir. Yəni, demək istəyir ki, üç bucağın tərəflərinə 5x, 4x, 3x yaz. Və perimetri 48-dir. Perimetri nə deməkdir? Bütün tərəflərin cəmi deməkdir. Bu 48-ə bərabərdir. 12x əgər 48-ə bərabərdirsə, x-in qiymətinin 4 olduğunu alırıq. Və onun kiçik tərəfini soruşur. Ən kiçik tərəf 3x olduğu üçün 3x bərabərdir 3 vurulsun 4 bərabərdir 12 olacaq cavabımız C variantı. 14 də eyni məntiqlə gedəcək uşaqlar. Deməli, 2x üstə gəl 3x üstə gəl 4x-in cəmi bərabərdir 27-yə. 9x bərabərdir 27 olarsa, x bərabərdir 3. Bizdən tərəflərinin hamısını istəyir bu səfər. Yəni, bir dəfə 2-ni, bir dəfə 3-ü, bir dəfə də 4-ü həmin o x-ə vururuq, yəni 3-ə.
Bu zaman olur cevabımız 6, 9 və 12 A variantı. Keçirik 5-ci suala, 15-ci suala daha doğrusu. 2 dənə üçbucaq görürsünüz uşaqlar. AB-nin uzunluğu 2, BC-nin uzunluğu 3, AD-nin uzunluğu da 3, CD-nin uzunluğu 6 olarsa ikisini ala biləcəyi qiymətlər tapın. Birinci yuxarıdakı üçbucağa baxaq. Yuxarıdakı üçbucağa görə x-imiz olmalıdır. Digər iki tərəfin cəmindən kiçik, fərqindən böyük. Yəni x olmalıdır 1 ilə 5 arasında. Sonra altdakı bu üçbucağa baxırıq. Deməli, x-imiz olmalıdır 3 ilə 6-nın cəmindən kiçik, fərqindən böyük. Deməli, 3-dən 6 çıxırsa mənfi 3, fərqi olacaq 3. Fərq yoxdur olan biri, hansın birinci yazırsınız uşaqlar. Deməli, birinci tərəfdə x-in qiymətləri var 2, 3, 4. İkinci tərəfdə isə x-in qiymətləri 4, 5, 6, 7, 8. Biz elə bir x götürməliyik ki, bu x ortaq tərəf olduğu üçün sağdan da seçdiyimiz qiymətlər ortaq qiymət olmalıdır. Təbii ki, görsünüz, ancaq 4 ödüyür. Deməli, cavabımız B variantı. 16-nı da eyni. AB 2-dir, BC 4, AD 4, CD 8. Birinci üç bucağa baxsanız, x-in qiyməti cəmindən kiçik, yəni 2 ilə 4-ün cəmi 6, fərqindən böyük, fərqi 2-dir. İkinciyə baxsanız, x olmalıdır bu üç bucağa baxırsınız. 8 ilə 4-ün cəmindən kiçik, fərqindən böyük. Birinci halda x-in qiymətləri, tam qiymətləri 3, 4, 5-dir. İkinci halda x-in tam qiymətləri 5, 6, 7, 8, 9, 10 və 11-dir. Və bizdən soruşur ortaq həll, çünki bu x tərəfi ortaq tərəfdir. Hər birinin ortaq tərəfi 5 olduğu üçün cavabımız olacaq B variantı. 17. Əgər alfa böyükdür, beta böyükdür, qamma şərti verilibsə, belə çıxır ki, alfanın qarşısındakı tərəf A, böyükdür, betanın qarşısındakı tərəf B-dən, o da böyükdür, qammanın qarşısındakı tərəf C-dən. Belə, indi bizdən soruşur A çıxaq C, üstə gəl C çıxaq B, çıxaq B çıxaq A-nı. Uşaqlar, birinci modulun içərisinin işarəsini təyin etməliyik. A-dan C-ni çıxmalısınız. A, C-dən böyük olduğu üçün, baxın, yazmışam A böyükdür C. Deməli, bu müsbət ədəd olacaq. C-dən B-ni çıxandı isə, B böyük olduğu üçün, C-dən B-ni çıxırsanız kiçik ədəd olur, yəni mənfi ədəd olur daha doğrusu. B çıxaq A-da eyni qayda ilə, B A-dan kiçik olduğu üçün, balacadan böyüyü çıxırsınız, cavab mənfi. İndi, əgər moduldakı ədəd müsbət ədəddirsə, bu çıxır olduğu kimi. Əgər mənfi ədəddirsə, əksinə çıxır. C çıxaq B-nin əksi, B çıxaq C olacaq. B çıxaq A da mənfi ədəd olduğundan əksinə çıxacaq, A çıxaq B olacaq. Bərabərdir, indi mötərizələri açırıq. Mötərizə, üçüncü mötərizənin qarşısında mənfi olduğu üçün bura təsir edəcək. Olacaq üstə gəl B. Burada nə baş verir? A-lar əksinə əks ədədlər olduğu üçün gedəcək. B ilə B-ni toplayırsınız 2B. 2 dənə C-ni də toplayırsınız. Mənfi olduğu üçün mənfi 2C yazırsınız. Yəni 2B çıxaq 2C testimizin cavabı olur. 18-ci suala baxaq. Beta böyükdür alfa, böyükdür qammadan verib. Deməli, betanın qarşısındakı tərəf, B tərəfi hamısından böyükdür. Alfanın qarşısındakı tərəf A-dan, o da böyükdür qammanın qarşısındakı tərəf C-dən. Bunu bildikdən sonra B çıxaq C, üstə gəl C çıxaq A, çıxaq B çıxaq A ifadəsinin qiymətini hesablaya bilərik. B-dən C-ni çıxdığımız üçün B ən böyük ədəddir bunların içərisində. B-dən C-ni çıxırsınız, müsbət ədəd olur. C-dən A-na çıxdığınız zaman isə C kiçikdir axı A-dan, mənfi ədəd qalacaq. B-dən A-na çıxırsınız, baxın B böyük olduğu üçün bu olacaq müsbət. Deməli, müsbət ədəd moduldan çıxır olduğu kimi. Mənfi ədəd moduldan çıxır əksinə, yəni A çıxaq C olacaq. Çıx, bu da B çıxılsın, A müsbət ədəd olduğu üçün olduğu kimi çıxacaq. Bərabərdir, indi mötərizələri açırıq. A çıxaq C, mənfi sadəcə olaraq bura təsir etdiyindən B üstə gəl A olacaq. Deməli, burada əks ədədlər B-lərdir. B-lər getdi, A-lardan 2 dənə var, yazırıq 2 dənə A. C-lərdən də 2 dənə var, amma mənfidir. Mənfi 2C. 2A çıxaq 2C ifadəsi var C variantında. Keçirik 19-cu suala.
Bərabər yanlı üçbucağın iki tərəfini görə uyğunluğu müəyyən edin. Bayaq biz yazdıq, bərabər yanlı üçbucaqda yan tərəfə böyük ədədləri yazmalısınız. 17, 17, 8. Nəyə görə 8, 8, 17 yazdıqda 17 tərəfi digər iki tərəfin cəmindən böyük olur, ola bilməz. Deməli, burada perimetr nə qədər olacaq? 34, belə yazıq da, 17 üstəgəl 17 üstəgəl 8, 34 üstəgəl 8 bərabərdir 42. Açıq yazım hamısın, bu birincisi. İkincisinə baxaq, yenə yadınızda saxlayın, böyük tərəfi yazırsınız yanlara, 9, 9, 3. P bərabərdir 9 üstəgəl 9 üstəgəlsin, 3, 21. Üçüncü suala 6, 14-dür yan tərəflər. Daha doğrusu tərəflər, deməli yan tərəflər 14, 14-dür, oturacaq 6-dır. Onda perimetr 14 üstəgəl 14 üstəgəl 6, cavab eləyəcək 34. Baxaq, oturacaq 6 cm-dir, A variantı gedir 3-ə. 3-ə A. Perimetri 42 cm-dir, 1 də almışıq. B variantı getdi 1-ə. Perimetri 21 cm-dir, C variantı getdi 2-yə. Perimetri 30 cm-dir, belə bir şey almamışıq, ona görə yazmayacaq. Perimetri 34 cm-dir, Y variantı getdi 3-ə. Belə uşaqlar, 20-ci suala baxaq. Yenə də 20-ci sualda heç bir bucaq şərti qoymayıb da x-in ala biləcəyi ən böyük tam qiyməti soruşur. Biz nə dedik? Üç bucağın bir tərəfi x plus 3. Digər iki tərəfin cəmindən kiçik olmalıdır, fərqindən isə böyük olmalıdır. 10 çıxaq 7. Onda olacaq x plus 3, kiçikdir 17, kiçikdir 3. Və burada hər tərəfdən 3-ləri çıxsam, 3 tərəfin 3-ündən də 3 çıxıram. Çıx 3, çıx 3, çıx 3. Onda ortada qalacaq x, burada qalacaq 14, burada qalacaq isə 0. Deməli, x-in ən böyük qiymətini soruşur, ən böyük qiymət də olacaq 13. 21-ci sual. Uşaqlar, burada kör bucaq kimi görünür şəkil. Amma bizə bucaq şərti vermədiyi üçün biz elə fərqindən böyük cəmindən kiçik götürdük. 21. Bucaq şərti verildikdə orada başqa qaydalar olacaq. Növbəti izahlarda onu nəzərinizə çatdıracaq. X plus 5 nə olmalıdır? Bunların ikisinin cəminin kiçik olmalıdır. Ən böyük qiymətini soruşur. Ona görə elə fərqin yazmağınıza ehtiyac yoxdur. Çünki böyük tərəf lazımdır bizə. Burada da X kiçikdir 13-dən. X-in ən böyük qiyməti olacaq. Söhbət tam qiymətdən gedir 12. Belə. 22-ci suala baxaq. Üçbucağın perimetri 26-dan kiçikdirsə, perimetr kiçikdir 26. X-in mümkün qiymətləri cəmini tapın, natural qiymətləri cəmi. Uşaqlar, perimetr bütün tərəflərin cəmi idi. Birinci bunu qeyd edirsiniz. Sonra bu tənliyə görə X-i tapırsınız. 4X, mənfi 1-in üstünə 5 gəldiniz, müsbət 4, bərabərdir 26. Burada 26-dan kiçikdirsə deyirsə, biz də kiçikdir götürək uşaqlar. Bərabər qoymayaq, kiçikdir deyirək perimetri. Deməli, kiçikdir 26-dan. Oldu 4x, kiçikdir 22-dən, x kiçikdir 5 tam, onda 5-dən. Bu belə. 5 tam, onda 5-dən kiçik hansı x-lər var? 1, 2, 3, 4, 5. Söhbət naturaldan gedir. Amma bunu belə tapan kimi götürüb yazmırıq. X 1 olduqda. X 1 olduqda üçbucağın tərəflərini tapırsınız. Uşaqlar, üçbucağın tərəflərini tapanda 1-dən 1 çıxırsınız 0. O bir tərəfi 2, o bir tərəf 6. Belə bir üçbucaq ola bilməz, çünki tərəf 0. Deməli, X-in bir qiymətini götürə bilmərik. X 2 olduqda üçbucağın tərəflərinə fikir verək. 2-dən 1 çıxırsınız 1. 2-ni 2-yə vurursunuz 4, 2-nin üzərinə 5 gəlirsiniz 7. Belə də bir üçbucaq mümkün deyil, çünki bizim qaydamıza görə 7 digər iki tərəfin cəmindən kiçik olmalıdır. Bu şərt ödənmədiyi üçün 7 5-dən kiçik deyil axı. Deməli, belə bir üçbucaq yaratmaq mümkün deyil. X 2-də ola bilməz. X 3 olduğu hala baxaq. 3-dən 1 çıxırsınız 2, 3-ü 2-yə vurursunuz 6. 3-ün üstünə 5 gəlirsiniz, 8. 8 yenə digər iki tərəfin cəmindən kiçik deyil, bərabər ola bilməz. Ancaq kiçik olmalıdır, deməli x 3-də ola bilməz. Ona görə 3-ün üstündən xətt çəkirik. İndi x bərabərdir 4 olan halı araşdıraq.
X4 olduqda 4-dən 1 çıxdınız 3, 4-ü 2-yə vurdunuz 8, 4-ün üstünə 5 gəldiniz 9. Artıq bu ödəyəcək. Baxın 9 bunların ikisinin cəmindən 8-in üçün cəmindən kiçik. Fərqindən böyükdür. Deməli, x-in 1-in tapdıq 4. Bir də 5 olan halı araşdıraq. Görək, ödür yoxsa yox. X5 olduqda 5-dən 1 çıxırsınız 4. 5-i 2-yə vurdunuz 10. 5-in üstünə 5 gəldiniz. Yenə 10. Deməli, bu tərəflərdən hansısa biri digər iki tərəfin cəmindən kiçik, fərqindən böyük olmalıdır. Həqiqətən də baxanda görürük ki, 10, 14-dən kiçik və 6-dan böyükdür. Ödədi. Deməli, biz x üçün 5 dənə qiymət tapmışdıq, amma onlardan yalnız ikisi ödədi. Ödəyən qiymətlərin cəmi soruşurdu, cavabımız eləyəcək 9. Keçək 23-cü suala oxşar məsələdir. Deməli, perimetri 21-dən kiçikdir deyir. P kiçikdir 21. Perimetrə baxsaq, x üstəgəl 2x çıxaq 1 kiçikdir 21-dən yazmalıyıq. Deməli, burada 4x üstəgəl 3 kiçikdir 21. 4x kiçikdir 18-dən. X də kiçikdir 4,5-dən. Deməli, x-in yerinə hansı natural ədədləri qoya bilərəm? 1, 2, 3, 4. Düzdürmü? İndi bunları araşdıraq. Əgər x bərabərdir 1 olarsa, üç bucağın tərəfi 1-dən 1-i çıxdığınız zaman 0 olacaq. Deməli, x-in yerini 1 götürə bilmərik. X bərabər 2 olarsa, üç bucağın tərəflərini yazaq. 2-dən 1 çıxırsınız 1, 2-ni 2-yə 4, 2-nin üstünə 4 gəlsiniz 6. Uşaqlar, bu tərəf digər iki tərəfinin cəmindən kiçik olmalıdır. Və bu şərt ödənmədiyi üçün x 2 ola bilməz, 2-ni sildim. X bərabər 3 olarsa, üç bucağın tərəflərinə baxırıq. 3-dən 1 çıxdınız 2, 3-ü 2-yə vurdunuz 6. 3-ün üstünə 4 gəldiniz 7. 7 həqiqətən digər iki tərəflərin cəmindən kiçik, fərqindən böyükdür. Bu şərt ödəndiyi üçün x-in bir qiyməti 3-dür. 3 ödəyir. X bərabər 4 olan halda yəqin ki ödəyəcək, amma yenə də yoxlayaq. 4-dən 1 çıxanda 3, 4-ü 2-yə vurduğumuz zaman 8, 4-ün üstünə 4 gəldiyiniz zaman 8. Yəni bir tərəf digər iki tərəfin cəmindən kiçik, fərqindən böyükdür. Şərt ödəyəndiyi üçün x 4. Yəni, x-in ala biləcəyi mümkün qiymətlərin cəmi 3-dən 4-ün cəmi olacaq 7. Cavabınızı da elə bu formada izah etməlisiniz. Uşaqlar ətraflı yazdı, bunu yaxşı təqdim etməlisiniz. Sonra keçirik 24. Deyir ki, oturacağı 17 olan bərabər yanlı 3 bucağın yan tərəfinin ala biləcəyi ən kiçik tam qiyməti tapın. Deməli, 17 nə olmalıdır? Bunların ikisinin fərqindən böyük, fərqi onsuz da 0-dır. Cəmindən kiçik olmalıdır, 2x-dən kiçik. Bu hissəsini götürüb həll eləyək. Bu hissəsini həll elədiyimiz zaman 2x böyükdür 17 mənasındadır da, böyükdür 17-dən. X böyükdür 8,5-dən, onda x-in ən kiçik tam qiyməti olacaq 9. Aydındır mı? 8,5 tam ədəd deyil deyəni onu götürə bilmərik. Onsuz da onu götürə bilmirdik. Çünki böyük bərabər işarəsi yoxdur. Böyükdür işarəsi var. Sonra oturacağı 19-dur. Yan tərəfləri bilmirik. X, X olsun. Bərabər yanlı 3 bucaq olduğu üçün 19 normaldır. Digər iki tərəfin cəmindən kiçik, fərqindən böyük. Bu nə deməkdir? Bu 2x 19-dan böyükdür deməkdir bu hissəsini götürüb işlədiyiniz zaman. Yəni x böyükdür 9,5-dən. 9,5-dən böyük ədədlərin içində ən kiçik tam qiymət 10 olacaq. 26-cı suala baxaq. Eyni sabit uzunluqda olan, eyni daha doğrusu sabit uzunluqda olan düz xətli su kənarının kanalının, oxuya bilmədim uşaqlar üçün yorğunluqdan, bir tərəfində iki gözətçi məntəqəsi, digər tərəfində isə S nöqtəsi bir gözətçi məntəqəsi mövcuddur. A və S aralarındakı məsafə, bax yazaq, A və S aralarındakı məsafə 20-dir. B və S aralarındakı məsafə isə 24-dür. A və B məntəqələr arasındakı məsafənin tam ədəd olduğunu bilərək ən böyük qiymətini hesablayın. Uşaqlar, gördüyünüz kimi üç bucaq yaranır orada. A, B, S. Düzdür mü? Bura 20-dir, bura 24-dür, burada X. X normaldır, digər iki tərəfin cəmindən kiçik olmalıdır. Fərqindən də böyük olmalıdır. Fərqindən böyük olanda ya modulda yazın, ya da birbaşa böyükdən kiçik çıxın. 4,
44. Bizdən nəyi soruşur? Məsafənin ən böyük qiymətin. Ən böyük qiymət bərabər olacaq. 44 ilə 4-ün arasında ən böyük tam qiymət neçədir? 43. Vəssalam. Məsələ biraz böyük görünə bilər, gözünüzü qorxutmasın. Oxuduqca aydın olur ki, çox sadə bir məsələ imiş. Eyni qayda ilə həmin ABC üçbucağını çəkirəm burada A, burada C, burada B var. Görürsünüz üçbucağı. Deyək ki, A və C nöqtələri arasındakı məsafə 30-dur. B və C nöqtələri arasındakı məsafə 26-dır. AB məsafəsinin ən böyük qiymətini tapın. AB nə olmalıdır? Bunların ikisinin cəmindən kiçik fərqindən böyük olmalıdır. Deməli, x-in qiymətləri hər zaman 6 ilə 46-nın arasında olacaq. Burada da ən böyük tam qiymət neçədir? Ən böyük soruşurmu? Bəli. 45. Bir son, bu qədər. Keçdi 28-də. Bölmənin son 2 testidir uşaqlar. Deməli, ABC üçbucağında AB tərəfi 8-dir, BC tərəfi 14-dür, amma şərt veribdir. Bucaq B, bucaq A-dan böyükdür. Bucaq B əgər bucaq A-dan böyükdürsə, nə etməliyik? B-nin qarşısındakı tərəfə bir x deyək. B-nin qarşısındakı tərəf, yəni x, hökmən böyük olmalıdır A-nın qarşısındakı tərəfdən. Nəyə görə? Biz nə demişdik? Böyük bucağın qarşısında böyük tərəf, kiçik bucağın qarşısında kiçik tərəf dayanır. Bu bizim bir şərtimiz. Və bir şərtimiz də var, bayaqdan qeyd edirik. Üç bucağın bir tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqindən böyük olmalıdır. Düzdürmü? Yəni, x 22-dən kiçik və 6-dan böyük ədədlər olmalıdır. İndi, gəl ədəd oxunda göstərək. 6 burada olsun, 22 burada. Biz almışıq ki, 6 ilə 22-nin arasında ədədlərdir. Bir də yuxarıda şərt almışdıq. 14 buralarda bir yerdədir. 14-dən də böyük olmalıdır ikisiniz. Bunların ikisinin kəsişməsi hansı aralığa düşür? 14-22 intervalına. Yəni, bu aralıqdan qiymətlər alacaq. Bu aralıqda da hansı ən böyük və ən kiçik qiymətlər var? Ən kiçiyi 15-dir, ən böyüyü 21-dir. Və bunların cəmi olacaq 36. Eyni ilə 29-cu sualda davam edirik. Deməli, AB 7-dir, BC 15-dir, bucaq B böyükdür bucaq A-dan. Bucaq B bucaq A-dan böyükdürsə, B-nin qarşısında dayanan tərəf, tutaq ki, X yazsaq, A-nın qarşısındakı tərəfdən hökmən böyük olmalıdır. Bunu yazdıq. Və üç bucaq bərabərsizliyinə görə X nə olmalıdır? Digər iki tərəfin cəmindən kiçik, yəni 7 ilə 15-in cəmindən kiçik, fərqindən böyük olmalıdır. Fərqi olacaq 8, cəmi olacaq 22. İndi, ədəd oxunda bunların kəsişməsini tapaq. Uşaqlar, ədəd oxu çəkməmişdə tapa bilərsiniz. Sadəcə olaraq ətraflı yazıdır. Ona görə mən bunları çalışıram. Hər şeyi lazımı qaydada göstərim sizə. 8-dən 22-nin arası. O bir də 15-dən böyük ədədlər. Bunların kəsişməsi düşəcək 15-dən 22 intervalına. Bizə deyir ki, bu intervalda ən kiçik və ən böyük tam qiymətlərin cəmini tap. 15-i ala bilmədiyi üçün ən kiçiyi 16, 22-ni ala bilmədiyi üçün ən böyüyü 21 olacaq və bunların cəmi olacaq 37. Belə uşaqlar birinci mövzunu, yəni mövzunun daha doğrusu birinci bölməsini izah etdik. Və üç bucağın medianı, tənbələnin hündürlüyü, medianların və tənbələnin xassəsi bölməsi ilə sizinlə davam edirik. ABC üçbucağında medianlar M nöqtəsində kəsişir. Hansı münasibət doğrudur? Uşaqlar, medianlar kəsişdiyi zaman təpədən başlayaraq içinin birə nisbətində hissələrə bölünəcək. Yadınızda saxlayın. Baxın, bura məsələn X-dirsə, AM olacaq 2X. Sonra MK-ya tutaq ki, Y deyirsinizsə, BM-ə deyəcəksiniz 2Y. Bu hər zaman belədir. Sonra MY-yə deyəcəksiniz tutaq ki, A, MC-yə deyəcəksiniz 2A. İndi baxaq görək hansı doğrudur. DBM-in BK-ya nisbəti 1-in 2-yədir. BM 2Y-dir. BK isə 3Y-dir. Baxın BK-ya 3Y-dir. 2Y-in 3Y-ə nisbəti 2-nin 3-ə olmalıdır. Deməli bu səhvdir. B-yə baxaq. AM-in MF nisbəti 3-ün 2-yədir. AM-in AM 2X yazdım. MF X yazdım. 2X-in X-ə nisbəti 2-nin 1-ə olmalı idi X-də getdiyi zaman. Bu da səhvdir. C. AM-in AF nisbəti 1-in 3-ədir. AM 2X-dir. AF isə A-dan F-ə baxın 3X-dir. X-lər ixtisar gedir.
Cevap kalmalı idi 2'nin 3'e, bu da səhvdir demək. AM'in AF nisbəti 2x'in 3x'e nisbətidir dedi. X'lər x'ə gedində həqiqətən 2'nin 3'ə qalır, doğru variantımız deyilir. Deməli, medianlar kəsişdikdə nə oldu? Təpədən başlayaraq 2'nin 1'e nisbətində bölündü. Məsələn, siz bura yazarsınız x, onda s, o'ya deyəcəksiniz 2x. Yenə də yazıram bunları y, yuxarıya 2y. Tutaq ki, bura z, bura 2z deyəcəksiniz. Belə. İndi bizə deyir, hansı doğru deyil. Yuxarıda doğrunu soruşurdu, burada doğru deyil deyir. SO'nun OY'yə nisbəti 3'ün 1'ədir. SO 2x'dir uşaqlar. OY 1x'dir. 1x yaza bilərsiniz ya da x yaza bilərsiniz. Bunlar ixtisar gedəndə x'lər 2'nin 1'ə qalmalı idi cavab. Amma deyir ki, 3'ün 1'ədir, deməli səhv deyib. Səhv deyibsə, elə variantımız A'dır. Doğru deyil olan variantı soruşuraq uşaqlar. Üçüncüyə baxaq. Oturacağı AB olan bərabər yanlı üç bucaqdır. Oturacağı AB, yuxarıya da yazıq S. S de mediandır. Median çəkilib. Median nə deməkdir? Qarşı tərəfi iki bərabər hissəyə bölən parça. Deyir ki, median üç bucaqları mediandır. ABC və ADC üç bucaqlarının perimetrləri uyğun olaraq 36'dır. PABC 36, ADC isə ADC. Bir dəqiqə, ADC 25'dir. CD parçasının uzunluğunu tapın deyir uşaqlar. Mediandırsa bu qarşı tərəfi 2 hissəyə bölür, yazım AA. Üç bucaq bərabər yanlı üç bucaq idisə bu tərəfləri də yazım BB. Bizə deyir ki, üç bucağın ABC üç bucağın perimetri 36'dır. Yəni ABC üç bucağın perimetri dedikdə yan tərəf B, B oturacaq 2A'dır. Bunun cəmi 36'dır. Yəni bunu sadələşdirəndə biz nə alırıq ki? İkini də ortaq vuruq çıxarsanız, B plus A cəmini alarıq 18. Düzdür mü? Hər tərəfi 2-yə bölürük 18. Və ADC 3 bucağının perimetri də 25-dir deyir. ADC 3 bucağının perimetri üçün biz yazarıq A üstəgəl B üstəgəl X bərabərdir 25. A üstəgəl B-nin qiymətini 18 tapdıq axı. Gətirib yerinə yazsaq, buradan da X-in qiymətini alarıq 7 cm. Cavab B variantı. Sonra AD DC-yə bərabərdir, yəni BD mediandır və medianlar kəsişib. Kəsişmə nöqtəsində 2'nin 1'ə nisbətində bölünürdü, bunu yadımıza salaq. OY-nin OD-yə cəmi bərabərdir 5'ə. Yazıram OY üstəgəl OD bərabərdir 5 cm. AY üstəgəl BD cəmini soruşur. AY üstəgəl BD. Uşaqlar, medianlar kəsişəndə 2'nin 1'ə nisbətində bölünürdü təpədən başlayaraq. Onda bura Y, bura 2Y. Və bizə verilib ki, OY-nin OD-nin cəmi 5'dir. Yəni X plus Y-in cəminin 5 olduğu verilib. AY-nin içərisində neçə X var? 3X var. Yazırıq 3X, üstəgəl BD-nin içərisində də 3Y var. 3X üstəgəlinsin 3Y bərabərdir. 3 ortaq vuruq çıxardırıq X plus Y. X plus Y-in cavabının 5 olduğu verilmişdir. 3-ü 5'ə vururuq, cavab olur 15 B variantı. 5-ci suala baxırıq. Yenə də burada AY mediandır, çünki qarşı tərəfi yarıya bölüb, BD mediandır, qarşı tərəfi yarıya bölübdür. Bu OD-yə X desək BO 2X olacaq, OY-yə Y desək AO 2Y olacaq. Tərəflərin orta nöqtəsini birləşdirdiyi üçün DY də orta xətt olmuş olacaq. Və bizə nə verilibdir? Bizə verilib AY-nin cavabı AY. AY 3Y-dir da. 3Y-in cavabının 13 olduğu. BD. BD 3X-dir. 3X-in cavabının 8 olduğu verilib. Bir də A 10-dur. A 10-dur. Ona paralel olan orta xətt həmin orta xəttin yarısı olduğuna görə burada 5-dir. DY 5-dir. Bizdən soruşur O, Y, D 3 bucağının perimetrini. Deməli, burada nəyəsə düz yazmadıq. BD-nin cavabı 8-dir. BD-yə biz X demişik. Axı, bunu X dediyimiz üçün 3X olacaq. 3X-in cavabı 8. Burada Y bərabərdir 13 bölünsün 3. X bərabərdir 8 bölünsün 3 olduğunu görürük. Bizdən perimetrini istəyir o YD-nin. O YD-nin tərəfi X-dir, Y-dir, bir də 5-dən ibarətdir. X ilə Y-in qiymətlərini yazaq yerinə. 13 bölünsün 3. Üstəgəl 8 bölünsün 3. Üstəgəl 5. Baxın, bunların ikisinin ortaq məxrici gətirmək kifayət ki, rahat hesablama aparaq.
olacaq 3-də 21, üstə gəl 5. 3-də 21, 21 bölünsün 3 deməkdir, yəni 7. 7-nin üstünə 5 gəldiyiniz zaman testin cavabının 12 olduğunu alırsınız. 6-cı suala keçək. Tərəfləri 5 cm, 6 cm və 8 cm olan 3 bıçaq verilib. 5, 6, 8. 3 bıçağın böyük tərəfini çəkilmiş medianın uzunluğunu tapın. M. Uşaqlar, medianın düsturu belədir. M bərabərdir, tutaq ki, A-ya çəkilibdirsə, 2-də 1, kök altında, 2, kök altında, 2B kvadratı, üstə gəl 2C kvadratı, çıxılsın hansı tərəfə çəkilibsə, o tərəfin kvadratı, 2A kvadratı. Deməli, uşaqlar, böyük tərəf 8-di, 8-ə çəkilən mediandırsa, bu 8-ə A deyək. Deməli, digərlərinə birinə B deyim, birinə C, fərqi yoxdur. Əsas median hansı tərəfə çəkilibdirsə, o tərəf burada çıxılan tərəfdir. Buna fikir verin. Deməli, 2-də 1, kök altında 2 vurulsun, 6-nın kvadratı üstə gəl, 2 vurulsun, 5-in kvadratı çıxılsın, A-nın, yəni 8-in kvadratı olacaq. Bərabərdir, 2-də 1 vurulsun, 6-ın kvadratı 36, 2-yə vurdunuz 72, 5-in kvadratı 25, 2-yə vurdunuz 50, çıxılsın 64. Deməli, rahat olsun deyə 72-dən 64-ü birinci çıxıram 8, 8-in üstündə də 50, 58. 2-də 1, kök altında 58. Cavabımız olacaq D variantı. 7-ci sualla davam edirik. 2 tərəfi 6, 7, 3-cü tərəfə çəkilən median 4. Baxın, 2 tərəfi 6 ilə 7-dir. 3-cü tərəfə çəkilən median, medianın cavabı verilib. 4 olarsa 3 bıçağın 3-cü tərəfini tapın. Bu da olsun A. Mənim düsturum necə idi? MA bərabərdir 2-də 1, kök altında 2A, 2B kvadratı, üstə gəl 2C kvadratı, çıxılsın hansı tərəfə çəkilibsə o tərəfin kvadratı. Deməli, 4 bərabərdir 2-də 1, kök altında 2 vurulsun 7-nin kvadratı, 2 vur 6-nın kvadratı, çıxaq A-nın kvadratı. Bilmirik də bu anı. Çarpaz vursam 2-ni 4-də 8 bərabərdir kök altında. Bu hissə 49-u 2-yə vurduğum zaman 98. Üstə gəl 36-nı 2-yə vurduq 72. Çıxılsın A kvadratı. Uşaqlar, kök tənliyi həll etmək üçün hər tərəfi kvadrata yüksəltmək lazımdır. Kvadrata yüksəldəndə kvadratdan kök gedər. 8-in kvadratı 64 bərabərdir. Bunların ikisini topluyorsunuz. 170 çıxılsın A kvadratı. Buradan A kvadratını tapanda 170-dən 64-ü çıxmasınız. Cavab eləyəcək 106. Əgər A-nın kvadratı 106-dırsa, A bərabərdir kök altında 106 olacaq. Deməli, cavabınız A variantı. Növbəti suala keçirik 8. ABC 3 bıçağında A, ABC 3 bıçağında AD tənbələndi. Yazıram ABC. AD tənbələn. Tənbələn nə oldu? Bıçağı yarıya bölən parça. Burada yazıram D. AB parçasının uzunluğu 8-dir. BD parçasının uzunluğu 5. AC-nin uzunluğu 6.4 olarsa CD-nin uzunluğunu soruşur. Deməli, birinci qaydanı sizə deyim. Qaydanı da götürün, yazıb. Hər dəfə yazmaq məcburiyyətində qalmayın məndə. Baxın, tənbələn çəkilibsə, tənbələn qarşı tərəfi 2 hissəyə bölür. Onda belə bir xassəmiz var. A-nın yuxarıdakı tərəfin aşağıdakı tərəfə nisbəti bərabərdir. Yuxarıdakı hissənin aşağıdakı hissəyə nisbəti. M bölünsün, in. Yəni böldüyü hissələrin nisbəti. İndi buna əsasən 8 bölünsün, 6 tam 10'da 4 bərabərdir. 5 bölünsün, x yazmalıyam. Burada da çarpaz vursam 8x bərabərdir. 6 10'da 4'ü 5'ə vururuq 32. X-i də tapmaqdan ötürü 32-ni 8-ə böləcəm 4. Testin cavabı oldu D variantı. Keçik 9-cu suala. ABC 3 bıçağında BD tənböləndir. Çəkdiyi ABC 3 bıçağını hökmən şəkilləri çəkməlisiniz. ABC 3 bıçağı BD tənböləndir. Çəkdiyiz tənbölənir. Elə çəkin ki, bıçağı yarıya bölməsi görünsün orada. BD tənböləndir. AB 18-dir. BC 20-dir. AC ümumi 19-dur. AC 19-dur, DC-nin uzunluğunu soruşur. DC-yə bir x yazaq. Uşaqlar, buranın ümumi uzunluğu 19-dursa, DC x-dirsə, burada 19-dan x çıxanda alınan ifadə qalır. Yenə də tənbələn xassəsinə görə bu tənbələn çəkilibdirsə, tərəflərin nisbəti, yəni 18-in 20-yə nisbəti
bərabərdir böldüyü hissələrin nisbətinə. Soldakı tərəfin sağdakı tərəfə nisbəti, soldakı hissənin sağdakı hissəyə nisbəti. Rahat hesablamaq istəyirsinizsə, bunları 2-yə ixtisar edin, kiçik ədədlərlə işləyəcəksiniz o zaman. Çarpaz vurursunuz 9x bərabərdir. 19 minus x-i də 10-a vursanız, 190 çıxılsın, 10x olacaq. X-ləri bir tərəfə yığsanız, 9x üstə gəl 10x bərabərdir 190 və 19x bərabərdir 190 olduğundan x bərabərdir 10 alırıq. Bizdən də soruşulan elə x-in cavabı idi, cavab B variantı. 10-cu suala baxaq. AD parçası ABC üç bucağının tənböləndir. Çəkdiz ABC üç bucağı ABC. Bu səfər deyir AD tənböləndir. Tənböləndir. Bucaq işarələrini qoyduq. AB 16-dır. AC 20-dir. Deyir ki, BC çıxılsın, DC çıxılsın, BD 2 olarsa BD-ni tapın. DC çıxaq BD bərabərdir 2. BD-ni tapın deyirsə BD-yə x deyir. BD-yə x deyimsizsə burdan DC-yə bərabərdir 2 plus x olur sağ tərəfə keçirdəndə. Deməli, tənbölənin xassəsinə görə nə yazmalıyam? 16 bölünsün 20, bərabərdir x bölünsün 2 plus x hissələrin nisbəti. Tərəflərin nisbəti və hissələrin nisbəti. Deməli, 4-lə, bunlar 4-ü ixtisar etsək 4-lə 5 qalacaq və çarpaz vursaq 5x bərabərdir 8 üstə gəl 4x. X-də keçirsə bu tərəfi x bərabərdir 8 olar. Bizdən də BD-ni soruşurdu, cavab C variantı. 11-ci suala baxırıq. AD parçası ABC üç bucağının tənböləndir. Yenə də eyni qayda ilə. AD tənböləndir. Tənböləndirsə işarəsini qoyaq. AB 18-dir. AC 15. Yazıb BD çıxaq DC bərabərdir 2. BD-ni tapın deyir. BD-ni tapın deyirsə BD-yə yazaq X. Onda DC-ni tapmaq üçün mən nə etməliyəm? Azalandan fərqi çıxmalıyam. BD-yə x dedimsə, DC-yə x minus 2 yazacağım. Yazacağım 18-in 15-ə nisbəti bərabərdir x-in x çıxaq 2-yə nisbəti. Bunlar 3-ə ixtisar edəcək, qalacaq 6, burada 5. Olacaq 6x bərabərdir, daha doğrusu 6x çıxılsın 12, bərabərdir 5x. X-ləri bir tərəfə keçirsəm, bərabərdir 12, yəni x bərabərdir 12 olduğunu alıram. Testin cavabı C variantı. Keçdik 12-ci suala. Perimetri 18 olan üç bucağın medianlarından biri. Median çəkirik. Median nə oldu? Qarşı tərəfi yarıya bölən parça. Onu perimetrləri 12 və 14 olan 2 dənə üç bucağa ayırır. Baxın, buranın perimetri 12-dir deyir, buranın perimetri 14-dür deyir. Ümumi üç bucağın perimetri isə 18-dir. ABC. PABC bərabərdir 18. Olarsa medianın uzunluğunu tap. Baxın uşaqlar, mən bura yazım AA. Digər tərəfləri də bilmirəm. BN C olsun. İndi baxaq, sistem yazacağıq. Böyük üç bucaqda B üstə gəl C, bir də üstə gəl 2A. Axı tərəflər bunlardır. Bunların cəmi 18-dir. Sonra keçirəm yuxarıdakı üç bucağa. B üstə gəl A üstə gəl X. Bərabərdir 12 perimetri. Aşağıdakı üç bucağın perimetri A üstə gəl C üstə gəl 14. Daha doğrusu üstə gəl X. Bərabərdir 14. Düzdür mü? Deməli, bunlardan istifadə edərək mən X-i tapmalıyam. Gəlin, bunların ikisini alt-alta toplayaq. Mən baxanda görürəm ki, onları alt-alta topladığım zaman B üstə gəl 2A, üstə gəl C və üstə gəl 2X alıram. Bərabərdir və sağ tərəflərdə toplamalıyam. 12 ilə 14, 26. Axı, mən buranın cavabını bilirəm. 18 verilibdir. Baxın, gətirib burada ifadə etsəm, onda 18 üstə gəl 2x bərabərdir 26. 2x bərabərdir 28-dən, 26-dan 18 çıxırsınız 8, x də bərabərdir 4 olacaq. Deməli, median uzunluğu 4 cm imiş. Deməli, bunu belə də qısa yadınızda saxlaya bilərsiniz. Bu 2-3 bucağın perimetrini toplayıb, bəli, 12 ilə 14 toplayanda neçə eləyir? 26. Böyük üç bucağın perimetrini çıxırsınız, gördünüz 26-dan 18 çıxdım 8. Sonra da bölürsünüz 2-yə, cavab 4. Amma bunu ətraflı yazı kimi tələb etsə sizdən, bunun belə qəşək həll yolun mən yazan kimi yazıb göstərməlisiniz uşaqlar. 13-cü suala baxaq.
13-cü sualda da eynidir. Şəklin bir də çəkmirəm. Ya da çəkim gəlin. Çəkim ki, sizə də tam aydın olsun. Söhbət nədən gedirsə. Böyük üçbucağın perimetri 32-dir. Mən bu hissələrə yazım. A, A, digərlərinə B, C, bilmirəm. Burada X. Böyük üçbucağın perimetri, yəni B, C, bir də 2A-nın cəmi 32-dir. Median çəkildiyi zaman onu 2 üçbucağa bölür və üçbucaqlardan birinin perimetri 20-dir. Tutaq ki, yuxarıdakının perimetri 20-dir. Aşağıdakının rəhlənməmiş üçbucağın perimetri isə 28-dir deyir. Demək, nə nədir? Bunların ikisini topladıq. Topladıqda B plus 2 dənə A görürsünüz, sonra C, üstəgər 2 dənə də X görürsünüz. Bərabərdir 20 ilə 28-i topladınız 48. Bu hissənin cavabını mən artıq bilirəm. Çünki böyük üçbucağın perimetridir bu hissə. Deməli 32-dir. 32 üstə gəl 2x bərabərdir 48 olarsa. 2x bərabərdir demək nə nədir? 48-dən 32-nə çıxdıq 16. X də bərabərdir 8. Cavabımız B variantı. Keçirik 14-cü suala. Medianları cəmi 12 köhdə 3 olan bərabər tərəfli üçbucağın perimetrini tapın. Bu bərabər tərəfli üçbucaqdırsa, bunun bütün medianları bir-birinə bərabərdir uşaqlar. Bütün medianları bir-birinə bərabərdir və 3 dənə medianı var da. Baxın, bu, bu. Və bərabər tərəfli üçbucaqda bərabər yanlının bir növü olduğu üçün median həm hündürlük, həm də tənbölən olacaq. 3-ü də bir-birinə bərabərdirsə, 3M-in cavabı 12 köhdə 3-dürsə, M-in cavabı, yəni medianın biri olacaq 12 köhdə 3-ü. 3-ə böldüyünüz zaman 4 köhdə 3. Bax, bura yazıram 4 köhdə 3. Bu, bərabər tərəfli üçbucaq, uşaqlar. Bərabər tərəfli üçbucağın bütün bucaqları atmışdır. Bu, həm də tənbölən olduğu üçün burada 30-30 hissələrə ayırır və buradakı bucaq da 60 dərəcədir. Bizdə də düzbucaqlı üçbucaqda 30-60-90-ın xassəsi var axı. Yadda olmayanlar üçün, bir də mən yadlarınıza salıram. Uşaqlar, 30-un qarşısındakı tərəfə A, 60-ın qarşısındakı tərəf həmin bu A-nın köhdə 3 mislidir və hipotenuz isə A-nın 2 mislidir, yəni 2A. Belə deyirik də, 30 dərəcə bucaq qarşısında çikayet hipotenuzun yarısıdır. 2A-nın yarısı olduğu üçün hipotenuzu 2A yazdıq. Deməli, uşaqlar, burada A köhdə 3-ün yerində dayanıb 4 köhdə 3. Belə çıxır ki, köhdə 3-ləri ixtisar etsəm, A-nın cavabını alacağım 4. A-nın cavabı 4-sə, 3 bucağın tərəfi 2A olduğundan olacaq 8. Və bizdən də perimetr istəyir axı. Perimetr bərabər tərəfli 3 bucaqda 3 vurulsun 1 tərəfdir. 3 vurulsun 8, o da eləyəcək 24 cm A variantı. 15-ci suala baxaq. ABC üçbucağında B və C bucaqlarının, çəkirəm ABC üçbucağını, şəkillər siz də böyük çəkin ki, uşaqlar üstündə qeydlər aparanda normal yaza biləsiniz. B və C bucaqlarının tənbölənləri, bax, B-nin tənbölənini çəkdim, tənbölən çəkən kimi yazırsınız, alfa, alfa, bir-birinə bərabərdir. C-nin də tənbölənini çəkdim, burada yazırsınız, beta, beta. Kəsişmə nöqtəsindən üçbucağın AB və AC tərəflərini M və N nöqtələrində kəsən və BC-yə paralel düz xətt çəkilib. Və bunların kəsişmə nöqtəsindən BC-yə paralel düz xətt çəkilib. Və bu düz xətt elə çəkilibdir ki, bunu biraz sürüşdürüb kəsişmə nöqtəsinə. Bu düz xətt elə çəkilibdir ki, AB tərəfini deyir M nöqtəsində kəssin. M nöqtəsində kəssin. AC tərəfini N nöqtəsində kəssin. Bu BC-yə paralel idi. Paralelliyində belə işarə qoyaq. MB-nin uzunluğu M-dən B-yə qədər uzunluq 5-dir. NC-nin uzunluğu isə 6 olarsa, M-nin uzunluğun bizdən soruşur. M-nin bərabərdir. Uşaqlar, baxın. Burada Z hərfi var, çarpaz bucaqlar. Biz əvvəlki dərsimizdə danışmışdıq bundan, həm də sənin əsas anlayışlarını. Bunlar bir-birinə paraleldirsə, çarpaz bucaqlar bir-birinə bərabərdir hökmən. Burada çarpaz bucaqlar yaranır və bura eləyir alfa. Deməli, bu alfadırsa, onda burada yaranan üç bucağın fikir verin, iki bucağı bərabər olduğundan bərabər yanlı üç bucağı olur. Bərabər yanlı üç bucağında bu tərəfi də olmalıdır 5-ə bərabər. Keçdik aşağıya. Aşağı tərəfdə də çarpaz bucaqlar var. Baxın, mən tündləşdirirəm bunu. Z tərəfini yəqin gördünüz.
Z varsa burada çarpaz bucaq var. Deməli bu bucaq da beta'ya bərabərdir. Deməli yenə buradakı 3 bucaq bərabər yanlı 3 bucaq olmuş olur. Çünki 2 bucağı bərabərdir. 2 bucağı bərabərsə 2 tərəfi də bərabərdir. Onda bu tərəfdə olacaq 6. Və M-in parçası nəyə bərabər olacaq? 5 üstəgəl 6 bərabərdir 11. Belə. Keçdik 16-cı suala. Bərabər yanlı 3 bucağın oturacağındakı təpədən, bax, çəkirsiniz bərabər yanlı 3 bucaq. Biraz yaxşı çəkin, bərabər yanlı olmağı bilinsin. Bərabər yanlı 3 bucağın oturacağındakı təpədən tərəfə çəkilən median. Qarşıdakı tərəfə median çəkmişəm. Məsələn, mən bura A yazdımsa, tez burada A yazmalıyam. Verilən 3 bucaq bərabər yanlı idi. Bura 2A-dırsa, deməli, burada 2A gələcək həmən. Bunları qeyd edirik tez. Median onun perimetrini 8 və 16 olan hissələrə ayırır uşaqlar. 8 və 16, 15 daha doğrusu olan isə tutaq ki, buranın perimetri 15-dir. Buranın perimetri, daha doğrusu bir dəqiqə, perimetrini 8 və 15 olan 3 bucaqlara ayırır demir ha. 8 və 15 olan hissələrə ayırır. Bura diqqət edin. Buranı bilmirəm mən. Bura yazıram X. Deməli, hissələrə ayırır. O demək ki, məsələn, buradan bura qədər, medianın kəsdiyi yerə qədər 2A ilə A-nın cəmi 15-dir tutalım. A-nın x-in cəmi 2 siyah ayrılıbdır bu. A-nın x-in cəmi 8-dir. Deməli, bu hissə tənliyi həll eləsək, 3A bərabərdir 15, A-nın bərabərdir 5 olduğunu alıram. Əgər A 5-dirsə aparıb bu tənlikdə yerinə yazsaq, 5 üstəgəl x bərabərdir 8, x-in isə 3 olduğunu alıram. Bizdən də oturacağı soruşurdu, cavab eləyəcək 3 cm. Bax, bu məsələlər iki cür verir uşaqlar. Bir var deyək ki, median üç bucağının perimetrini, perimetrlərə hansısa 2 ədəd olan 2-3 bucağı ayırır. O başqa yuxarıda yazmışdıq. Amma burada 3 bucağın perimetrini 2 hissəyə ayırır deyirsə, artıq buradan bura qədər hissə 1-dir. Bir də aşağıdakı hissədə 1-dir. Aydın demə, bunların fərqini yaxşı dərk etmək lazımdır. 17-ci suala baxaq. Deyək ki, ABC 3 bucağında A və B bucaqlarının tən bölənlərin kəsişmə nöqtəsindən 3 bucağın AC və BC tərəflərinə uyğun olaraq M-in nöqtələrində kəsən AB-yə paralel düz xətt çəkilmişdir. Uşaqlar, 15 ilə eynidir, eynisidir. Sadəcə olaraq, nə soruşur? AC və BC tərəflərinə uyğun olaraq M və E nöqtələrini kəsən AB-yə paraleldir. Amma biraz şəkli fərqli olacaq. Orada AB-yə paraleldir. Gəlin çəkək, eybi yoxdur. Təmbəlliyə eləməyək, çəkək şəklini. ABC üç bucağı olsun. Deyək ki, A bucağının tən bölənin. Çəkdiyi A bucağının tən bölənin. Alfa, alfa. Amma yuxarıdakı məsələ ilə eynidir. B bucağının da tən bölənin çəkirik. Olsun, betta, betta. Deyək ki, bunların kəsişmə nöqtəsindən 3 bucağın AC və BC tərəflərinə uyğun olaraq N və N nöqtələrində kəsən AB-yə paralel düz xətt çəkilmişdir. AB-yə paralel düz xətt çəkdik. Paralelliyi də göstərək. Deyək ki, M-nin uzunluğu, deməli, bu AC-ni kəsirdi M nöqtəsində, BC-ni kəsirdi M nöqtəsində. AM-in uzunluğu deyirdi, bir dəqiqə, M-nin uzunluğu 12-dir. M-nin uzunluğu deyir 12-dir. Yaxşı, yazım 12. AM-in uzunluğu 7-dir. Bizdən BN-i soruşur. Balaca bir dəyişiklik eləyiblər burada. Deməli, yenə də uşaqlar, burada Z hərfini görürsünüz. Çarpaz bucaqlar var, bura alfadır. Deməli, bu 3 bucaq bərabər yanlı 3 bucaqdır. Bura gedəcək 7. Və salam, bura 7-dirsə, onda bu hissəyə deyək x, bu hissə x olacaqsa bizə demişdi axı M-nin uzunluğu 12-dir. Yəni x ilə 7-nin cəmi 12-dirsə x 5 olur. Bu belə. Bizdən BM-i soruşur. BN, BN-i tapmaqdan ötürü də burada yenə Z hərfini görməlisiniz. Baxın, Z çəkirəm. Gördünüzmü? Deməli, burada çarpaz bucaqlar var. Bu bucaq buradakı beta-ya bərabərdir və bu üç bucaq da yenə bərabər yanlıdır. Yəni, BN bərabərdir NO parçasına. Buranın uzunluğu olacaq 5. Cavab C variantı. ABC üç bucağının BC tərəfi üzərində D nöqtəsi götürülmüşdür.
Və BM medianı, BM mediandır. Deməli bu tərəfi yarıya böləcək. AD parçası ilə O nöqtəsində kəsişir. BD-nin DC-yə nisbəti 2-nin 3-ədir. Yəni bura yazırıq 2x, bura yazırıq 3x. AD 35-dir. AD-nin ümumi uzunluğu 35-dir uşaqlar. Bizdən AO-nu soruşur. Bu AD 2 dənə hissəyə bölünüb. Gəlin bura Y yazaq. Yuxarıya da ümumi 35 olduğu üçün 35-Y yazmalıyıq. Bu belə. Deməli, AO-nu tapmaqdan ötürü biz bu məsələdə köməkçi xətt çəkməliyik. Adından da göründüyü kimi elə xətt çəkməliyik ki, məsələni həll eləməyə bizə kömək etsin. M nöqtəsindən götürüb AD-yə paralel xətt çəkirəm. Deməli, uşaqlar, üçbucaq ADC-yə birinci baxırsınız. DAC-də yaza bilərsiniz, fərqi yoxdur. Tərəfin ortasından keçibdir və digər tərəfə paraleldir bu xətt, M xətt. Deməli, bu orta xəttdir. Orta xəttin tərifi də belədir də. Tərəfə paralel olmalıdır, digər tərəflərin də ortasından keçməlidir. Orta xətt isə bu tərəfi də iki yerə böləcək. 3x olacaq, 1.5x, 1.5x. Belə. Və özü də orta xətt isə paralel olduğu tərəfin yarısına bərabər olacaq. AD 35 idi, düzdür. Deməli, M burada F yazaq. MF isə olacaq 35-in yarısı 17.5. Nəyə görə? Çünki orta xəttdir. Orta xətt. Bu belə. Yazıram 17.5. İndi biz fokuslanırıq bura. Bir dəqiqə mən onun içərisini rəhliyim ki, sizə rahat olsun görmək və başa düşmək. Baxın, bu balaca üç bıcaqla, bu böyük üç bıcağa. Böyük üç bıcağın da için, balaca üç bıcağın için ayrıca rəhliyirəm. Demək, üç bıcaq B, O, D-yə baxın. Bir də üç bıcaq B, M, F-ə baxın. Paralel düz xəttlər çəkilibdir deyə burada. M bucağı ilə buradakı O bucağı uyğun bucaqlardır və bir-birinə bərabərdir. Tutaq ki, yazım alfa, alfa. Sonra eyni qayda ilə F bucağı ilə D bucağı bir-birinə bərabərdir. Uyğun bucaq olduğu üçün. Uşaqlar bunların izahı əvvəlki dərslərdə verilib. Hətta buna aid mövzu izahı da var. Kanaldan tapa bilərsiniz. Uyğun bucaqlar, çarpaz bucaqlar, bir tərəfli bucaqlar haqqında. Və bunları deyək, beta bucağı. B bucağına da deyək tutaq ki, qamma. Bir üç bucağın üç bucağı digər üç bucağın üç bucağına bərabərdirsə, bu üç bucaqlar oxşardır. Və üç bucaqlar oxşardırsa, onların uyğun bucaqlarının qarşısındakı tərəflərin nisbəti bir-birinə bərabərdir. İndi baxaq, birinci üç bucağa baxaq, balaca üç bucaqda. Alfanın qarşısında dayanıb 2x, götürüb yazırsınız 2x. Bölünsün, böyük üç bucaqda alfanın qarşısında nə dayanıb? Baxın, buradan bura. 2x ilə 1.5x-in cəmi 3.5x bərabərdir. Sonra balaca 3 bucaqda qammanın qarşısında dayanıb y. Y-in böyük 3 bucaqda qammanın qarşısında dayanıb 17.5. 17.5-ə nisbət. Və salam, buradan x-ləri ixtisar edirsiniz. Çarpaz vururuq. 3.5y bərabərdir. 2 vurulsun 17.5. Yəni bunun cavabı eləyir 35. Y-də bərabər 35-i bölməlisiniz 3.5-ə düşür 10. Və bizdən AO-nu soruşur da axı. AO da 35 çıxılsın Y olduğu üçün. Y-in yerinə 10-la əvəzləsək, 35-dən 10 çıxırıq, testin cavabı olacaq 25. Bu, biraz çətin məsələdir uşaqlar. Çünki həm burada oxşarlıq, həm orta xəttin xassəsindən istifadə etməlisiniz. Məsələyə bir neçə yöndən baxılır bu. Bu sual blok sualdır adətən. Buraxılışa heç vaxt belə çətin sual düşməz. Növbəti sual 19-cu sual. Buradan bir nisbətən biraz çətin suallarımızdandır. Bunlar ikisi də yer gəlmişdən köhnə toplu da var idi uşaqlar. İki tərəfi 3 və 6 olan 3 bucağın, bax yazıraq, birinə 3, birinə yazaq 6. Bu tərəflərə çəkilmiş hündürlüklərinin hündürlüyü çəkək. Bunu çəkirik hündürlük. Biraz sürüşdürüm bunu. Deməli, bunun hündürlüyü olsun H, tutaq ki, bu A tərəfidir də. H, A, A-ya çəkilən hündürlük. Bu birisi B tərəfi olsun, B-yə çəkilən hündürlüyə də deyək H, B. Deyir, bunların ikisinin ədədi ortası. Ədədi orta nə deməkdir? H, A, üstə gəl, H, B, bölünsün 2.
üçüncü tərəfə çəkilmiş hündürlüyə bərabərdir. Üçüncü tərəfə çəkilən hündürlük. Çəkdim hündürlüyü, üçüncü tərəfi S ilə işarə edirəmsə, buna deyim HC. Üçüncü tərəfə çəkilən hündürlüyə bərabərdir. Deyir, üç bıcağın üçüncü tərəfini tapın, yəni bizdən soruşulan S-dir. Maraqlı sualdır, diqqətlə qulaq asın. Burada üç bıcağın sahə düsturlarından istifadə edəcəyik. Biz bilirik ki, üç bıcağın sahə düsturu 2-də 1, A vurulsun, H, A-dır. Və yaxud B verilibsə 2-də 1, B vurulsun, H, B yaza bilərsiniz. Və yaxud 2-də 1, S, S-yə çəkilən hündürlük, H, S yaza bilərsiniz. Bunları 2-2 bərabərləşdirsək, 2-də 1-lər ixtisar gedər. Baxın, belə yazdım mən onu. 2-də 1, A vurulsun, H, A, bərabərdir 2-də 1, B vurulsun, H, B. Bunların ikisini bərabərləşdirdim. İkilər ixtisar getdi, A vurulsun, H, A, bərabərdir, B vurulsun, H, B qaldı. Bu belə. İndi yuxarıya baxaq və burada da bunları bərabərləşdirəcəyik uşaqlar. Ki, bunu da yazaq, sonra davam edəyərik yuxarı ilə. B vurulsun, H, B, bərabərdir, 2-də 1, S vurulsun, H, S. 2-də 1-lər gedir, qalır B vurulsun, H, B, bərabərdir, S vurulsun, H, S-yə. Belə. İndi, bildiklərimizi yazaq yerinə. A-nın yerinə 3, H-A-nı bilmirəm. Bərabərdir B-nin yerinə 6, H-B-ni bilmirəm. Bunu sadələşdirəndə hər tərəfi 3-ü ixtisar etsəm, H-A-nı alıram 2 H-B-yə bərabər. Bunu aparıb uşaqları yuxarıda yerinə yazıram. Baxın burada. H-A-nın yerinə yazıram 2 H-B. Üstə gəl H-B. Çarpaz vursam bərabərdir 2 H-C-yə. 2 HC-yə. Burada nə alıram? 3 HB bərabərdir 2 HC. Düzdür mü? Buradan da HB-ni tapsam, bərabərdir 2 HC bölünsün 3 olduğunu alıram. Bunu da gətirib burada yerinə yazıram. Biraz çətin məsələdir uşaqlar. Diqqətlə qulaq asın ki, heç bir yer nəzərinizdən qaçmasın. B vurulsun. B-nin qiyməti axı var idi, 6 idi. Bax, B-nin yerinə yazıram 6. Vurulsun. HB-nin yerinə 2 HC bölünsün 3, bərabərdir C vurulsun HC. Burada 3 ilə bu 6-nı ixtisar edirəm, qalır 2. Olacaq 4 HC, bərabərdir C vurulsun HC. HC-lər ixtisar edəcək, C bərabərdir 4. Yəni, 3-cü tərəfi soruşurdu, cavabımız olacaq 4 cm. Nisbətən çətin suallardan biriydi. Bu da buraxılış sualı deyil, əziz uşaqlar. Bloka hazırlaşanlar bunu diqqətlə öyrənsinlər. Buraxılış sualı deyil. 20-ci suala baxaq. M nöqtəsi ABC üç bucağının medianlarının kəsişmə nöqtəsidir. Medianların kəsişmə nöqtəsində nə olurdu? Onlar 2-nin 1-ə nisbətində bölünürdü. Yəqin ki, bundan istifadə edəcəyik. AM perpendikulyardır. M AM perpendikulyardır MC-yə. Aha, üstündə işarəni qoyub. BM-in uzunluğu 12-dir. Uşaqlar, BM-in uzunluğu 12-dirsə, bunlar 2-nin 1-ə nisbətində bölünürsə, yəni bu tərəf ondan 2 dəfə kiçik olacaq, 6. AC-nin uzunluğunu soruşur. Burada da möhtəşəm üçlü qaydasından istifadə edəcəyik. O möhtəşəm üçlü qaydası nədir? Düz bucaqlı 3 bucaqda düz bucaq təpəsindən hipotenuza çəkilən median hipotenuzun yarısına bərabərdir. Yəni, median hipotenuzu yarıya bölür, hipotenuza C demişik adətən, 2 S-yə bölür və bu median özü də C böl 2-yə bərabərdir. İndi fikir verin siz bu üç bucağa. Bu üç bucağa fikir verdikdə nə görürsünüz? Buranın uzunluğunun 6 olduğunu görürsünüz medianın. Bir dəqiqə qələmi götürürüm. 6 olduğunu görürsünüz. Bu median 6-dırsa, düz bucaqlı 3 bucaqdır axı bu. Bu hissəni də böləcək 6-6 hissələrə. Onda belə çıxır ki, AC-nin uzunluğu bərabərdir 12. Demək, nə yadımızda saxlayırıq? Hipotenuza çəkilən median hipotenuzun yarısına bərabərdir. Eyni ilə 21-də də. BM 18-dirsə, bunlar 2-nin 1-ə nisbətində bölündüyü üçün kəsişmə nöqtəsində M-dən bu tərəfə gələn hissə olacaq 9. Bura 9-dursa, baxırsınız düz bucaqlı 3 bucağa. Düz bucaqlı 3 bucaqda hipotenuza çəkilən median hipotenuzun yarısıdır. Yəni, hipotenuz nə qədər olacaq? 18. Və yaxud da ki, bu hissədə 9-dur, burada 9-dur. AC 2 dənə 9-dan ibarət olduğu üçün cavabınız 18 olacaq. Belə, 22-ci suala baxaq.
Deyir ki, ABS üçbucağının AN və BN medianları perpendikulyar olub K nöqtəsində kəsişir. SK-nın uzunluğu 14, SK-nın uzunluğu 10, BN-in uzunluğu, SK-nın uzunluğu 10, BN-in uzunluğu 9-dur. AN medianının uzunluğunu tapın. Yaxşı, SK-nın uzunluğu 10-dursa, deməli bu tərəfin uzatsam, bu medianı yarımçıq çəkilib axı. Bu olacaq 5. Çünki 2 median çəkilibsə, 3-cü də kəsişmə nöqtəsindən keçirsə o xətt, deməli o xəttin də adı median olacaq. Və biz nə dedik? Bayaq ki, 3 üçlüyə əsasən, möhtəşəm üçlüyə əsasən bu hissədə olacaq 5-5. Bu belə. Sonra BN-in uzunluğunun 9 olduğu verilibdir. Medianlar axı 2-nin 1-ə nisbətində bölünürdü. 3x-in cavabının 9 olduğu verilib. X bərabərdir 3. Bu belə. X bərabərdir 3. Bizdən nəyi soruşur? AN medianının uzunluğunu soruşur uşaqlar. AN medianının uzunluğunu. X 3-dürsə 2x bərabərdir olacaq 6. Və 2x 6-dırsə, indi baxın, bura fokuslanmalısınız. Mən bu üçbucağın içini rəngləyim. Bu üçbucaq necə üçbucaqdır? Düzbucaqlı üçbucaq. Və düzbucaqlı üçbucaqda Pifaqor teoremini bilirikmi? Pifaqor teoreminə əsasən mən AK-nın uzunluğunu tapa bilərəm. AK katetdir. AK-nın kvadratı, üstə gəlinsin, BK-nın kvadratı bizə verməlidir AB-nin kvadratını, yəni hipotenuzun kvadratını. Demək, AK-nın kvadratını bilmirəm, olsun AK kvadratı üstə gəl, 6-nın kvadratı 36, AB-də 10 olduğundan onun kvadratı 100. Buradan olur AK kvadratı bərabər 64, AK da bərabərdir 8 və yaxud Pifaqor ədədləri alınıza gələ bilərdi 6, hipotenuz 10-sa deməli o biri katet 8 olacaq. 6, 8, 10 Pifaqor ədədləridir. Deməli, buranın 8 olduğunu tapdım. Elə bizdən AN medianını soruşurdu. Deməli, mən MK-nı da tapmalıyam. MK axı bu 8-dən də 2 dəfə kiçik olmalıdır 2-nin 1-ə nisbətində bölündüyü üçün. Onda AN-in uzunluğu bərabərdir 12 cm olacaq. Bu yeni tipli test tapşırığıdır uşaqlar. Yenilərim, mən işarələyim. 23-də eyni qayda ilə. 23 səhv eləmirəmsə var ki, önə topluda. Deməli, ABS üçbucağında AB bərabərdir 2 kökdə 5. Yazdım 2 kökdə 5. BC 6. BC 6. Və o nöqtəsində kəsişən AD, B-yə medianları. Bax, bunlar mediandı deyirsə, mən BC 6-dırsa, bunları birbaşa 3-3 yazıram. Burada kəsişirlər və perpendikulyardılar. AC tərəfinin uzunluğunu tapın. AC tərəfinin uzunluğunu bizdən soruşur. Uşaqlar, medianlar kəsişirdi. Kəsişmə nöqtəsində 2-nin 1-ə nisbətində bölünürdü. Eyni qaydadan istifadə edəcəyik. Sadəcə bunlar perpendikulyardırsa, burada yaranan üçbucaqlar düzbucaqlı üçbucaqlardır. Deməli, bizdən də soruşur AC tərəfinin uzunluğunu. Deməli, bu sual 2-3 il əvvəl imtihana düşmüş sualdır. Uşaqlar, səhv xatırlamıram. Məncə ya 3 ya 4 il əvvəl imtihana düşmüş sualdır. Deməli, birinci baxırsınız bu üçbucağa. Bu üçbucaqda Pifaqor yazsam, 2x-in kvadratı üstə gəl 2y-in kvadratı bərabərdir 2 kökdə 5-in kvadratını alaram. Sonra keçib yazıram aşağıdakı üçbucağa Pifaqoru. 2x-in kvadratı üstə gəl y-in kvadratı bərabərdir 3-ün kvadratı. Bunlar sadələşdirək. 4x kvadratı üstə gəl 4y kvadratı bərabərdir 20. Burada 4x kvadratı üstə gəl y kvadratı bərabərdir 9 alıram. Bunları mən tərəf-tərəfə çıxsam, birinci tərəf-tərəfə çıxıram. 4x kvadratlar gedir, qalar 3y kvadratı bərabərdir 11, y kvadratını alıram, 11 bölünsün 3. Sonra nə edeyim? Ya y kvadratını aparıb yerinə qoyub x kvadrat taparsınız, ya da ki, birinci tənliyə baxan hamısı 4-də bölünən ədədlərdir. X kvadratı üstə gəl, y kvadratı bərabərdir 5, birinci tənliyin hamısını 4-də böldüm. İkinci tənliyi olduğu kimi saxlayıb, bu səfər bu sistemi ikincidən birincini çıxıram.
çıxa bilərik də. Toplama üsulu kimi çıxma üsulları da var. Yuxarıda da çıxdıq, burada da çıxırıq. Amma ikincidən birincini çıxıram ki, mənfi alınmasın. 3x kvadrata y kvadratlar çıxdığımız zaman gedir. Bərabərdir 4, x kvadratı bərabərdir 4 bölünsün 3. İndi mən neynəməliyəm? Bu 3 bucağı görürsünüz. Balaca 3 bucaq. Bu da düz bucaqlı 3 bucaqdır. Bu tərəf nə deyim? Bir dənə S. S kvadratını tapmaqdan ötürü 4y kvadratı ilə x kvadratını toplamalıyam. Pifagora görə. 4 vurulsun. Y kvadratının cavabını almışdım. 11 bölünsün 3. Baxın, yuxarıdan gətirib yazdım. Sonra üstəcə x kvadratının da cavabın 4 bölünsün 3. Bunu da buradan gətirib yazdım. Bərabər edir 3-də 44, üstə gəl 3-də 4, yəni 3-də 48, o da edir 16. S kvadratı 16 isə S bərabərdir 4. Bu hissəni mən 4 tapdım. Bu median olduğu üçün deməli burada 4 olacaq. Onda AC parçasının uzunluğu olacaq 8. Buranın maraqlı, nisbətən də çətin sualları, nisbətən yox, xeyli çətin. Tərəfləri 12, 15 və 18 olan üçbucaq verilmişdir. Kiçik tərəflərə toxunan və mərkəzi böyük tərəfin üzərində olan çevrənin mərkəzinin bu tərəfdən ayırdığı böyük parçanın uzunluğunu tapın uşaqlar. Burada deyir ki, kiçik tərəflərə toxunur. Yəni bu kiçik tərəflərin 12 ilə 15 olduğunu görürsünüz. Birinə 12 deyək. Birinə 15 deyək, bu tərəfə də 15 deyək. Və böyük tərəfdən ayırdığı, böyük tərəfdə 18-dir, böyük tərəfdən ayırdığı böyük parçanın uzunluğunu. 15 tərəfdəki hissə böyük tərəf, böyük parça olacaq. Bura deyək x, bura da deyək 18 minus x. Deməli, uşaqlar, burada nəyi bilməliyik? Əgər bir nöqtədən çevrəyə toxunan çəkilmişdirsə, iki dənə toxunan çəkilibdir. Toxunandan kəsişmə nöqtəsi ilə əgər mərkəzi birləşdirirsinizsə, o parça, BO parçası hər zaman tənbələn olur. Bunu bilməyiniz kifayətdir. Ondan sonra tənbələnin xassəsini əsasən yazacaqsınız. 12 bölünsün 15, bərabərdir 18 çıxılsın böl, çıx x bölünsün x. Burada ixtisarlar gedəcək 4 və 5, çarpaz vuracaqsınız 4x bərabərdir. 5-i 18-ə 90 çıxılsın 5x, x-ləri bir tərəfə keçirdirsiniz, topladığınız zaman edəcək 9x, 9x bərabər 90 olarsa x bərabərdir 10. Və bizdən də o bunu soruşur da, həqiqətən də OC 10-dur, o birisi 18-dən 10 çıxdığımız zaman 8 cm olacaq, bizdən böyüyü soruşduğu üçün cavabımız 10 cm. 25-ci sual test toplusuna salınmış yeni sualdır. Yeni suallara işarə qoyum. Eyni qayda ilə 26-cı sualda yeni sualdır. Deməli, nə deyir? AB perpendikulyardır BC-yə işarə qoyub. Sonra, AK perpendikulyardır BK-ya. Burada 90-ın işarəsini qoyub. AT tənbələndir. Tənbələndir deyən kimi tez bura yazırsınız. Alfa, alfa. BT 3-4, ST 5-dir. AM-in uzunluğunu bizdən soruşur. Uşaqlar, deməli, nə etməliyik? Birinci bu üç bucağa baxırsınız. Bu üç bucaqda fikir verin. AK tənböləndi, həm də hündürlük olub. Əgər bir təpədən digər tərəfə çəkilən parça həm hündürlük, həm də tənbələn olursa, bu olacaq həm də median. Və bu ancaq bərabər yanlı üç bucaqlarda və bərabər tərəfli üç bucaqlarda baş verir. Deməli, AM bərabərdir AB-yə. Belə. Sonra, AT tənbələni idi axı. Tənbələnin xassəsi nə idi? Bura məsələn, mən A, bura B yazsam, A-nın B-yə nisbəti, gəlin elə böyük hərflərlə, öz hərflərlə qeyd edeyim bunu. AB-nin AC-yə nisbəti bərabər olmalıdır 3-ün 5-ə. Deməli, onda siz AB-yə 3x, AC-yə isə 5x deyə bilərsiniz. Çünki bu hansı ixtisar olunmuş kəsr ola bilər. Bura 3x, bura 5x. Belə. Bura 5x dediniz, amma siz demişdiniz axı burada bunlar ikisi bir-birinə bərabərdir. Bərabər yanı üç bucaqdır. Deməli, bura 3x olacaq, bura 2x. Bunları qeyd etdik. İndi isə böyük ABC üç bucağına baxırıq. ABC üç bucağı düz bucaqlı üç bucaqdır. Və bura Pifagor teoremi tətbiq edirik. Katetin biri 3x-dir. 3x-in kvadratı üstəcə digər katet 8-dir. 8-in kvadratı bərabərdir digər hipotenuz, yəni tərəf, 5x-in kvadratıdır.
9x kvadratı üstəgəlsin 64 bərabərdir 25x kvadratı olarsa. Deməli 64-ü burada saxlayıb x kvadratın sağa atıram ki müsbət olsun. 16x kvadratı olacaq. X kvadratı bərabərdir burada 4. X də bərabər 2 olacaq. Bizdən A-yimi soruşur. A-yimin cavabı 3 vurulsun 2. Çünki 3x idi axı. O da olacaq 6 cm. Bax bu yeni tipli testdir. Ona görə həllinə diqqət edin. Yazıb götürün. Keçirəm 26-cı suala. Deyir ki, AB perpendikulyardır BC-yə. İşarəni qoyub özü. BK perpendikulyardır MK-ya. BK perpendikulyardır MK-ya. Bunun işarəsini qoymayıb biz yazaq bura. O 90 dərəcə isə deməli ondan qarşılıqlı bucaq burada 90 dərəcə olacaq. Hətta qonşular da 90 dərəcə olacaq. CM MB-yə bərabərdir. CM CM-ə bərabərdir. Daha doğrusu CM MB-yə bərabərdir. Bu buna bərabərdir. Deməli AM mediandır. Sonra AF FK-yə bərabərdir. AF FK-ya. Baxın, bu isə nöqtə qoyun bunlara. Buna bərabərdir. Bunlar ikisi bir-birinə bərabərdir. SN 2AY-yə bərabərdir. AY-yə deyək X. Onda SN 2X olacaq. Həm də deyir 2YN-ə bərabərdir. Bax, bu 2X həm də 2YN-ə bərabərdir. Onda YN də X olacaq. Onda belə çıxır ki, BN median olubdur. Da fikir verin, BN buranı 2x, 2x hissələrə ayırıb. Demək ki, o da mediandır və medianlar burada kəsişib. BK-nın uzunluğu BK 12-dir. Və median olduğundan medianlar kəsişmə nöqtəsində 2-nin 1-i nisbətində bölündüyündən bura olacaq 6. Bu da belə. Sonra verilmiş ABS üçbucağı. ABC üçbucağında, düzbucaqlı üçbucaqda BN medianda hipotenuza çəkilmiş median. BN-in uzunluğu 18-dir. Bizim möhtəşəm üçlünü bayaq dedik, hipotenuza çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Deməli, AC-miz olacaq 36. Düzdür mü? AC 36-dırsa, AC axı 4x-dən ibarətdir. 4x-imiz 36 olacaqsa, x-imiz 9 olacaq. Bunu da tapdıq. X-dən 9 olduğunu yazdıq. Və bu medianlar bir nöqtədə kəsişiblər. Fikir verin. Çünki bizə AF-in FK-ya bərabər olduğu deyilmişdi. AY-nin YN-ə bərabər olduğunu da biz aldıq. Və burada Y, P, E, bir deyək. K, Y, K, Y. Yenə düz bucaqlı üç bucağın, bu içərdəki düz bucaqlı üç bucağa baxsaq, medianıdır. Düzdür mü? Və mediandırsa, həmin median yenə 3-ün 2-yə nisbətində hissələrə ayrılacaq. 3-ün 2-yə nə idi? 2-nin 1-ə nisbətində hissələrə ayrılacaq. Deməli, özü hipotenuz burada 18-dir. KY olacaq, deməli, 9. 9-u da 2-nin 1-ə nisbətində hissələrə ayırsaq, bu balaca yer 6 düşəcək, bura düşəcək 3. Və bizdən də YP-ni soruşurdu. YP-nin cavabı, baxın, YP burada olacaq 3 cm. Yavaş-yavaş izah elədim ki, uşaqlar yaxşı diqqət edəsiniz, qeydlərinizi götürəsiniz. Çünki məsələ asan məsələ deyil. Və yeni sualdır. Keçirik 27-ci suala. Deməli, bunun cavabı nə oldu? 3 cm. Deməli, bunlar artıq köhnədən bizə məlum olan suallardır və həm də yuxarıda bir neçə dənə nümunəsini işlədik. BD çıxılsın AD-nin 3 olduğunu verib və bu tənböləndir. Deməli, AD-ni bizdən soruşur. AD-yə yazaq x. Əgər AD-yə x yazırsa, BD-ni buradan tapdığınız zaman 3 plus x edəcək. Yazacaqsınız bura 3 plus x. Tənbölənin xassəsinə görə 3 bölünsün 8 bərabərdir x bölünsün x plus 3 və yaxud 3 plus x. Bunu çarpaz vursanız 8x bərabərdir 3x plus 9, 5x bərabərdir 9, x bərabərdir 1 tam 18 olduğunu alarsınız. Və bu 27-ci sual idi. Bölmənin sonuncu sualına baxırıq. 28-ci sual. Bizdən BD-ni soruşur. BD-yə deyək bir dənə x. Əgər BD x isə AD-ni tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. X çıxaq 2 olacaq.
Və yenə tənbələn xəssəsinə əsasən deyirək tənbələndir. Deməli, yazmasız 4 böl 9 bərabərdir x çıxaq 2 bölünsün x. Çarpaz vursanız 9x, 9x çıxılsın 18 bərabərdir 4x. 9x çıxılsın 4x bərabərdir 18. 5x bərabər 18 olarsa x bərabərdir 3,6 cm olduğunu alırıq. Deməli, bunun da cavabı 3,6 cm.